Bugün Marneolu və Hucabiye Park kıyasına Meryem Ananın möcüzələr törədən rəsmini gətiriblər. İlk olarak rəsmi Qurucu David adına kilsəyə gətirdilər. Orada kilsənin idarəçisi İlya Ata Meryem Ananın ruhuna ibadət duaları oxudu. İsa Məsih'in anasının rəsmi Marneolu'də 2 gün dayandırılacaq. Sabah rəsm Sirakfi kilisəsinə, gecə isə Ağçörpüdə yerleşen müqəddəs Serafim Saroveli adına kilisəyə aparılacaq. Dekabrın 28-də gündüz rəsm Qurucu David adına kilisəyə qaytarılacaq. Məhz bu kilisədən Yeparxiyanın yepiskopu bayram duaları ilə onu gətirildiyi yerə yola salacaq. Cümə günü eparkiyamızın büyük bayramıdır. Gürcistan'a müqəddəs Meryem Ananın möcüzəvi rəsmi gəlib. Rəsmin təşrifi ilə bağlı bayram duaları oxunacaq. Meryem Ananın rəsminin rayonumuza gətirilməsi bizim üçün xüsusi bayramdır. Müqəddəs Meryem'in ruhu hər birimizi qorusun. Yeni ilin gəlişinə cəmi 5 gün qaldığından hər kəs yeni il hazırlıqlarına qoşulmaq istəyir. Marneolunun 6 saylı məktəbinin 2-ci sinif şagirdləri də yeni ilin gəlişini şənliklə qeyd edirlər. Şənlik bugün dekabrın 26-sində təşkil olunmuşdu. Şagirdlər bayrama həsr olunmuş şeir və musiqilər ifa etdilər. Şaxta baba da gələrək onları hədiyələrlə sevindirdi. Ürəkdən təbrik edirəm. Xoşbəxtlik və firavanlıq arzulayıram. Kvemokartli bölgəsinin yeni qubernatoru Paata Xizanişvili Marneolidə qonaq oldu. O yerli özünə idarə nümayəndələri ilə tanışlıq xarakterli görüş keçirdi. Görüşdən sonra qubernator Marneolinin icra başçısı, onun muavinləri, bələdiyyə sədri və xidmət rəhbərləri ilə birgə rayonda start verilmiş infrastruktur layihələri ilə tanış oldu. Əvvəlcə Xizanişvili kitabxananın inşa prosesinə diqqət yetirdi. Bununla bağlı yerli hakimiyyətə öz məsləhətlərini də verdi. Azərbaycanın tarixi şəxsləri, dünyada məşhur yazarları, şairləri haqda kitablar Gürcü dilinə tərcümə olunaraq bu kitabxanaya yerləşdirilməlidir. Əlbəttə, Azərbaycanlı dahillər çoxdur. Həqiqətən də belə bir təklifi həyata keçirmək faydalı olar. Qubernator Gürcü dili evində, mədəniyyət evinin binasında və idman məktəbində də oldu. Xizanişvili Güləş zalı ilə bağlı da maraqlı fikir əli sürdü. İdman məktəbinin rəhbərliyi isə yeni binanın maketini qubernatora göstərdi. Xizanişvili yerli hakimiyyətə söz verdi ki, bu binanın inşa prosesinə dəstək olacaq. Həyatım boyunca idman və mədəniyyət sahələrinə bağlı insan olmuşam. İdman məktəbinin mükəmməl bina layihəsini gördüm. Bu idman məktəbi Marneoli gənclərin inteqrasiyasına böyük təkan olacaq. Yerli özünü idarənin nümayəndələri qubernator ilə birlikdə imkansız ailələr üçün alınmış hədiyələrə yeni il hazırlıqlarına nəzər yetirdilər. Qubernatorun sözlərinə görə Marneoli səfəri ilə çox məmnun qalıb.
Marneoli də bir çox layihələrin inşası gedir. Rəhbərlik bir komanda kimi rayonun çiçəklənməsini ilə məşğuldur. Amma iş rəhbərliyin çevikliyi ilə bitmir. Tikinti işləri ilə məşğul olan bu prosesdə iştirak edən hər kəs əhaliyə həvəslə xidmət göstərir. İndi yeni il münasibəti ilə minlərlə insana hədiyələr paylanır. Gələcək planlardan isə danışmaq belə istəmirəm. Çünki mən tanış oldum, çox mükəmməldir. Gələn il biz yenidən görüşəndə bu rayonda çox ciddi inkişaf olduğunu görəcəyik. Bütün bunlar ümum ölkəyə, bu bölgəyə tövbəsini verəcək. Yeni təyin olunmuş Pataxız Yanaşvili, Qumlu Qartının qubernatoru Marlon rayonunda oldu. Burada yeni proyektlerden tanış oldu, əhaliyle tanış oldu, əhaliyə yeni il arzularını çatdırdı. Onunla belə o söz verdi ki, böyük-böyük regionda işler görüləcəkdir. İlk növbədə bizə qonaq olduğu üçün, diqqət ayırdığı üçün Cənab Pataya təşəkkürümü bildirirəm. Bölcə üzrə qubernator ilk olaraq bizdə qonaq oldu. İcra hakimiyyətinə yaxın yerləşən infrastruktur layihələrin bir hissəsini qubernatora göstərdik. Bizim həyata keçirdiyimiz işlər və gələcək planlar ilə tanış oldu. Çox razılığını bildirdi. Ümid edirəm ki, qubernator bizə daha tez-tez qonaq olar. Yerli hakimiyyət nümayəndələri və Kvemo Kartlı qubernator aparatı gələcəkdə də sıx əməkdaşlıq etməyi planlaşdırırlar. Agrosiğorta proqramı ilə Marneuli ərazisində indiyədək 217 hektar kənd təsərrüfatı sahəsi sığortalanıb. Sığorta olunan tərəvəzlər arasında çox illi və bir illik tərəvəzlər var. Mövzu ilə bağlı informasiya konsultasiya mərkəzi məlumat verir. Bu sığorta növü çox əlverişlidir. Həm kəndli, həm də istehsalçı bundan aşağı faiz ilə istifadə edə bilər. Təxmini desək, 1 hektar tərəvəz üçün ildə 6-7 lari ödəmək lazımdır. Cümber Şubutidze deyir ki, proqramın ilk mərhələsi Marneuli-də gözəl keçdi deyə onların gələcək planları da var. Belə ki, sığorta proqramı haqda məlumat yazıları, bukletlər nəşr olunub. Sığorta sisteminin gələcəkdə də işləməsinin tərəfdarıyıq. Nəşr elədiyimiz məlumat, broşurlar kənd müvəkkilləri vasitəsilə kəndlilərə çatdırılacaq. Anar Sadıqov Dəməyə Güraxı sakinidir. O, sığorta proqramından istifadə edən fermerlərdəndir. Anar soğanın müxtəlif çeşidlərini becərir. Onun sözlərinə görə sığortalanıb deyə, daha məhsulun xarab olacağından narahat deyil. Çox yaxşı bir proyektdir. Dövlət qarşılığı bu şeylərin qarşısını 1 hektara 21 milləri yazıblar. Əgər bir şey olarsa, təbii fəlakət olarsa, təbii bir şey olarsa, hər hektara dövlət 21 milləri bizə o şeyin sığortanın qarşılığında pul verir. Konsultasiya İnformasiya Mərkəzinin nümayəndəsi bildirir ki, hazırda sığorta proqramı kəndlilərin yağış, dolu, külək və payızda olan donlardan məhv olacaq məhsullarını sığortalayır. Marneuli-də fərdi obyekt sahibləri üçün məişət qalıntıları ilə bağlı kommunal xidməti qaydaları yanvardan möhkəmlənir. Qeyd olunan qayda İnzibati Kodeksin 146-cı maddəsinə əsasən tərtib olunub. Maddə məişət qalıntılarını təmizləyən xidmətə pul ödəməyi nəzərdə tutur. Marneulinin kommunal təsərrüfatı ilə müqavilə bağlamayıb xidmət haqqı ödəməyənlər ilkin mərhələdə 500, sonra isə 5000 lari ilə cərimələnəcəklər. Marneulinin nəzarət xidmətinin rəhbəri Qoça Mindiyaşvili və kommunal xidmətinin rəhbəri mövzuya aydınlıq gətirirlər. Orası otuqumuz dağıtı, xərçək olayma, qaporma vuru, yuri diuru, bir evtan. Hüquqi şəxslər ilə 290 müqavilə bağlanılıb. Təxminən cəmi 1000 müəssisə bizimlə müqavilə bağlamalıdır. Amma xidmət haqqı ödəmir, müqavilə bağlamırlar. Fikrimcə, cərimə sanksiyaları möhkəmləndirilməlidir.
Müvafiq xidmət ilə müqavilə bağlamayan obyektləri inzibati kodeks ilə əvvəlcə xəbərdarlıq edəcəyik, sonra da 500 lari məbləğində cərimə sanksiyası kəsəcəyik. Bölgənin İnkişaf Mərkəzi Beynəlxalq Medi Fondunun dəstəyi ilə layihə həyata keçirir. Layihə çərçivəsində Marneuli'də trening seminar keçirildi. Məqsəd isə yerli hakimiyyətin işi ilə maraqlanacaq fəal gənclərin sayını yüksəltməkdir. Əsas məqsədimiz gənclərin narahat edən məsələləri gənclərin özlərinin irəli sürməsi imkanını yaratmaqdır. Layihə bir illikdir və 4 bələdiyyədə həyata keçirilir. Biz özünü idarənin fəaliyyətini burada müzakirə elədik. Gənclər özümüz təşəbbüs qrupu yaradacaq və öz ideyalarımızı yerli hakimiyyətə təklif edəcəyik. Dekabrın 20-sində Marneulinin Demokrat Məşğulluq Mərkəzində Kvemo Kartlə Yendir Bərabərliyi və Ailə Zorakılığı mövzusu ətrafında müzakirə oldu. Görüşdə xalq müdafiəçisinin bölgə nümayəndəsi Leyla Məmmədova, Göyərçin Demokratlar İttifaqının rəhbəri Səbinə Talıbova və gender məsələləri üzrə ekspert Nona Samxaradze bölgədəki gender bərabərliyindən danışdılar. Görüşün təşkilatçısı Qafqaz Vətəndaş Dinləmə Mərkəzidir. Layihə Milli Demokratiyanın İnkişafı Fondu tərəfindən maliyyələşir. Deyərdim ki, önəmli görüş oldu. Belə ki, cəmiyyətin ağırlı mövzusu müzakirə olunur. Məsələn, erkən yaşda nigah. Burada həm problemlərdən, həm də onların həlli yollarından danışdıq. Fikrimcə, bölgədə erkən yaşda nigahlar məsələsi böyük problem yaradır. Yaxşı olar ki, erkən yaşda evlənənlər evlənənə dək yüz ölçüb bir biçsinlər. Yeni ilin gəlişinə barmaqla sayılacaq qədər günlər qalıb. Ona görə də biz yeni il sifrəsinin qiymətləri ilə tanış olmağa çalışdıq. Bu məqsədlə ilk öncə Marneuli bazarında qonaq olduq. Orada satıcıların alıcı sayının azlığından şikayətləndiyini gördük. Onlar deyirlər ki, yeni il münasibəti ilə ərzaqların qiyməti heç də artmayıb. Pendirin qiyməti həmişə olduğu kimi 8-10 lar idi. Hər kəsin yeni ilini təbrik edir, ailə bərəkəti arzulayıram. Ət 10-11 lar idi. Bu ilin hər fəslində belə olub. Ötən il ilə müqayisədə banan daha da ucuzlaşıb. Banandan əlavə heç nə satmamışam deyə başqa məhsulların qiymətini bilmirəm. Almanın qiyməti 2 lari, mandarin 1 lari yarımdır. Portuqal 2 lari, xiyar pomidor isə 3 lariyə satılır. Qiymətlər olduğu kimi qalır. Toyuq ətinin qiyməti 10-12 laridir. Ötən aylarda da qiymət eyni idi. Alıcılarımızın yeni ilini təbrik edirəm. Allah bütün Gürcüyə, Müsurmana, Erməniyə hamı yaşadığı şirinlik gətsin. Vam, söv praznik, pazdravlayayım. Yeni il süfrəsini açmaq neçəyə başa gəlir? Biz bu sual ilə sakinlərə müraciət elədik. Onlar isə təxminən 300 lariyə dedilər. Yeni il süfrəmizə lazım olan məhsulların yarısını ala bilmişəm. Ürəyim istədiyi kimi bazarlıq edə bilmirəm. Hər şeyin qiyməti artıb. Bugün yalnız meyvə ala bildim. Qalan şeyləri gələn dəfəyə saxlamışam. Təxminən 300 lari lazımdır ki, yeni il süfrəsi açasam. Yeni il yaxınlaşdıqca bayram hazırlıqlarına hamı qoşulur. Daxıllardakı yeni ilə özəl satışa qoyulan məhsullar da hələ 31-i günü axşam saatlarına dək öz müştərisini gözləyəcək.